Sabik korpus komandiri general-major Hikmet Həsanovun Minaya düşməsi ilə bağlı cinayət işi açılıb. Baş prokurorluğun mətbuat xidmətindən İctimai Televiziya bildirilib ki, general-major Hikmet Həsanovun 2020-ci ilin noyabrın 20-sində İşğaldan azad olunmuş Ağdam rayonuna daxil olarkən zirehli maşında miniyə düşməsi nəticəsində xəsarət alması faktı ilə bağlı hərbi prokurorluqda Cinayət Məcəlləsinin 29.120.2.7-ci, yəni 2 və ya daha çox şəxsi qəsdən öldürməyə cəhd və 29.120.2.12-ci milli irqi, dinə davət və ya düşmənçilik niyyəti ilə adam öldürməyə cəhd maddələri ilə cinayət işi başlanılaraq istintaq aparılır.